Prezident İlham Əliyev də delimitasiya komissiyalarının birgə fəaliyyəti haqqında əsasnamənin təsdiqi ilə bağlı fərmanı imzaladı. Analoji addımı Ermənistan prezidenti də atdı. Və dərhal onun ofisi önündə aksiyalara start verildi. Lakin etirazlar başqa istiqamətlərdə də davam edir. Məsələn, Ermənistan ərazisində məskunlaşan separatçılar Qarabağ mövzusunu aktuallaşdırmaq, gündəlikdə saxlamaq üçün ATƏT-in Minsk qrupunun saxlanması iddiasını irəli sürüblər. Onlar Paşinyanı rəsmi Bakının bununla bağlı tələbini qəbul etməməyə çağırıblar. Eləcə də ATƏT-in hazırki sədrinə sentyabrın 22-sində ünvanladıqları müraciəti xatırladaraq və Qarabağa qayıtmaq niyyətində olduqlarını söyləyərək rəsmi İrəvanın bu məsələni arxa plana atmasını Qarabağ ermənilərinə xəyanət kimi qiymətləndiriblər. Üstəlik, bütün bunlarla yanaşı, hazırda hakimiyyət qüvvələri arasında qeyri-müəyyənlik də prosesə öz negatif təsirini göstərir. Əgər bura qərb dairələrinin anti-Azərbaycan bəyanatları və erməni maraqlarına xidmət edən qətnamələrini də əlavə etsək, COP29-un sonuna qədər maraqlı qrupların Bakı əleyhinə əsas tezislərinin nələr olacağını indidən tam aydınlaşdırmaq, müəyyən etmək olar. 5 groups on the situation in Azerbaijan, violation of human rights and international law and relations with Armenia. Götürək elə Avropa Parlamentinin oktyabrın 24-də qəbul etdiyi Azərbaycanda vəziyyət, insan hüquqlarının və beynəlxalq hüququn pozulması və Ermənistanla münasibətlər adlı qətnaməni. Elə başlıqdan da görmək olar ki, bəyanat birbaşa Fransa və digər erməni lobbistlərinin iştirakı ilə hazırlanıb. Səbəb tək Qarabağ ermənilərinin hüquqları, yaxud onların zorakılığa məruz qaldıqlarına dair iddialar, uydurmalar da deyil. Ən böyük səbəb əlbəttə ki, Makrondur. Fransa prezidenti bununla Azərbaycandan qisas alır. Eşitdiyiz qisas alır. Ay, bir namus, qudurğan, qudurğan köpək oğlu. Bəli, bugün Makronun ünvanına nə desək haqqımız var. Çünki Fransa prezidenti Azərbaycana qarşı bütün əndazələri aşıb.